Əmək ve Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliğindeki Dövlət Sosial Müdafiə Fondu tərəfindən Bakı ve Sumqayıt şəhərləri Abşeron rayonu üzrə yanvar ayının pensiyalarının ödənilməsinə başlanılıb. Nazirlikdən İqaza verilən məlumata görə bu 3 şəhər və rayon üzrə bütün pensiya vasitələrinin pensiyacılarının hesablarına köçürülməsi prosesi bu gün ərzində tam yekunlaşacaq. Vətəndaşlar pensiyalarını onlara verilmiş bank kartları vasitəsi ilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər.